Son günlər taksi xidmətlərinin qiymətlərində artım müşahidə olunur. Belə ki, iyunun 1-dən etibarən fərdi qaydada fəaliyyət göstərən taksi qiymətləri 50% civarında bahalaşıb. Mövcud vəziyyət isə vətəndaşların narazılığına səbəb olub. Mənim evimə kimi haradasa 9-10 manat idisə, indi haradasa 13-14 manat. Qalxıb, bəli qalxıb, 3.70-ə qalxıb, ya 3.80-ə, ya 4.10-a ola bilər. Ümumiyyətlə, məsələn, tutaq ki, haradan hara əvvəl nə qədər verirdiniz, indi nə qədər? Məsələn, belə deyim, 3 kilometr yora əvvəl 2 manat yazırsa, indi yazır 3 manat, 3 manat 50 qəpik, bəzən olur 4 manat, 5 manat belə. Qiymətlər çox bahadır indi, əvvəl yaxşıdır, rahat idi. Əvvəl 20 yanvardan evə 2 manat zad verirdi, indi isə 2 əllidir, məcbur 3 manat verir. Əvvəl gedirdi 3 manat, gedirdi 4 manat. Narazılığı artıran digər məqam bir müddət əvvəl sosial şəbəkələrdə minimal taksi qiymətlərinin 4 manat 50 qəpik olacağı ilə bağlı yayılan iddialardır. Mövcud vəziyyətdə əsas çaşqınlığa səbəb olansa, bağlaşmanın fərdi yoxsa şirkət taksilərinə aid olması. Nəqliyyat eksperti Elməddin Muradlı deyir ki, indiki məqamda şirkətlərin qiymət artımı ilə bağlı hər hansı addım atacağı gözlənilmir. Mən hesab edirəm ki, taksi fəaliyyətində qiymət tənzimlənməsinə çox ciddi şəkildə ehtiyac var. Bu olmadığına görə hal-hazırda taksi sürücüləri bundan istifadə etməyə çalışırlar. Amma Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən ötən il tövsiyə olundu və şirkətlər də, operatorlar da bunu qəbul etdilər. 2 manat 50 qəpik minimal qiymət müəyyənləşdirildi. İndi bu rəqəmi taksi sürücüləri arzulayırlar ki, 4 manat 50 qəpik olsun minimal. Digər tərəfdən tələb-təklif məsələsi də var bazar iqtisadiyyatıdır. Sən 2 manat 50 qəpiklik gedişi qaldırıb 4 manat 50 qəpik eləyəndə məlum məsələdir ki, insanlar da səndən 50 qəpiyi gözləmir, olur 5 manat. 5 manata heç kim o yolu getməyəcək. Nəticədə şirkətlər ucuzacaq. Mən şirkət rəhbərlərinin demək olar ki, hamısı ilə söhbət aparmışam. Heç birinin belə bir ideyası yoxdur, qiymət artımına getmək istəmir. Bahalaşma ilə bağlı səsləndirilən iddiaları şərtləndirən isə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin taksi xidmətləri ilə bağlı iyulun 1-dən qüvvəyə minəcək qərarıdır. Belə ki, yeni qaydalara əsasən, buraxılış ilə 15 ildən artıq olan nəqliyyat vasitələrinin taksi minik avtomobilləri kimi istifadəsi qadağan edilir. Əksi baş verdiyi halda isə həmin şəxslərin inzibati xətalar məcəlləsinə uyğun olaraq cərimələnməsi nəzərdə tutulur. Bu addımla köhnə, təhlükə yaradan nəqliyyat vasitələrinin sistemli şəkildə məhdudlaşdırılması planlaşdırılır. Buraxılış ilə 15 ilədək olan avtomobillərin sərnişin daşıma fəaliyyətinin bundan sonra hansı formada təşkil ediləcəyinə gəldikdə isə taksi fəaliyyəti ilə məşğul olmaq üçün müvafiq tələbləri ödəyən sürücülər 2024-cü ilin iyul ayının 1-nə qədər aynaya müraciət edərək buraxılış ilindən 15 il keçməyən nəqliyyat vasitələrinə buraxılış kartı ala bilərlər. Əgər iyul ayının 1-nə qədər müraciət etməsələr, daha sonrakı tarixdə bu kartları ala bilməyəcəklər. 2024-cü ilin iyul ayının 1-dən sonra buraxılış kartı almaq üçün təqdim edilən avtomobillər buraxılış ilindən 8 il keçməyən avtomobillər olmalıdır. Qeyd edək ki, taksi minik avtomobilləri ilə daşıma qiyməti tələb və təklif əsasında müəyyən olunur. Hazırda qiymət fəaliyyət göstərən taksi operatorları tərəfindən rəqabət şəraitində formalaşır. Yeni qaydaların qüvvəyə minməsi ilə taksi xidməti sahəsi tənzimlənəcək və peşəkar əmək bazarı formalaşacaq. Ekspertlər bildirirlər ki, iyulun 1-dən, yəni yeni qaydaların tətbiqindən sonra taksi fəaliyyəti ilə məşğul olan şəxslərin sayı ciddi azalacaq. Belə olan halda istifadə ediləcək nəqliyyat vasitələrinin sayı azaldığı üçün tələbatdan asılı olaraq qiymətin də artacağı gözlənilir. Qiymət bahalaşmasının isə əsasən fərdi taksilərdə müşahidə ediləcəyi proqnozlaşdırılır.